Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Ukraynada müharibənin dayandırılması istiqamətində səy göstərirlər. Xüsusilə, qardaş Türkiyə tərəfindən Antalya Diplomatiya Forumunda da Rusiya və Ukrayna Xarici İşlər Nazirlərinin görüşünün keçirilməsi çox müsbət addım və sülhün yaradılmasına böyük töhfə idi. Biz də bunu təqdir edirik. Beynəlxalq ictimaiyyət də bunu yüksək qiymətləndirir. Bu sözləri Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev söylüyüb. Azərbaycana da Ukrayna tərəfindən belə bir təklif olunmuşdu. Amma belə bir niyyət olarsa, biz hər zaman buna ev sahibliyi etməyə hazırıq. Azərbaycan əvvəllər Amerika Birləşmiş Ştatları və Rusiya arasında yüksək səviyyəli şəxslərin görüşünə, həmçinin NATO-Rusiya danışıqlarına ev sahibliyi edib. Burada da məntiq ondan ibarətdir ki, Azərbaycan nə NATO, nə KTMT üzvüdür. Azərbaycan qoşulmama hərəkatının sədridir. Bu xüsusda düşünürük ki, tərəflərin hər biri özünü rahat hiss edə bilir, deyə Hikmət Hacıyev vurğuluyor. Hazırda Gürcüstanla İran arasında dəmir yolu xətti yoxdur. Əgər Zəngəzur dəhlizi həyata keçsə, bu iki ölkə arasında dəmir yolu əlaqəsi yaranacaq. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Antalya Diplomatiya Forumu çərçivəsində Cənubi Qafqazda İnklüziv Sülhün Perspektivi mövzusunda keçirilən panel müzakirələrində deyib. O, vurğulayıb ki, bəziləri Gürcüstanın Zəngəzur dəhlizindən kənarda qalacağını iddia edirlər. Lakin bu doğru deyil. Gürcüstan da dəhlizdən istifadə edəcək deyə o vurğulayıb. Bayramov söyləyib ki, rəsmi Bakı fərqli formatlar üzrə iş aparır. Altılıq formatına gəldikdə isə tərəflər kommunikasiya xətlərinin açılması prosesində maraqlıdırlar. Zəngəzur dəhlizindən Azərbaycan və Ermənistan da faydalanacaq. Həmin dəhliz işə salınarsa, 6 ölkə üçün faydalı olacaq, deyə Ceyhun Bayramov əlavə edib. Ukraynada daha bir Azərbaycanlı həlak olub, digəri isə ağır yaralanıb. Martın 11-də Donetsk vilayəti Valnavaxa istiqamətində gedən döyüşlərdə Ukrayna ordusunun əskərləri əslən Azərbaycanın Sabirabad rayonundan olan Eyyubov Elnur Asəfoğlu snayperdən baş nahiyəsinə açılan atəş nəticəsində həlak olub. Əslən Azərbaycanın Samux rayonundan olan Əliyev Raqif Vaqifoğlu isə ağır yaralanıb. Onların hər ikisi Ukrayna vətəndaşlarıdır. Həlak olan Azərbaycanlı yaralı həmyerlisinin qucağındakı Yaralı həmvətənlimiz hazırda Donetsk vilayətində Ukrayna hərbi hospitallarının birindədir. Ukraynada müharibənin başlaması Rusiya qarşı sərt beynəlxalq sanksiyaların tətbiqinə səbəb olub. Nəticədə Rusiyanın əczaçılıq şirkətlərinin xammal qıtlığı ilə üzləşəcəyi irəli sürülür. Hərçənd bu sahəyə qarşı birbaşa sanksiyalar tətbiq olunmasa da, logistika zəncirlərinin pozulması artıq müəyyən fəsadlar doğurmağa başlayıb. Belə ki, Avropadan lazımi ingredientlərin tədarükü dayandırılıb. Çin və Hindistandan olan tədarük zəncirləri də problemlərlə üzləşir. Belə bir vəziyyətdə Rusiya əlində olan ehtiyatlarını daxili ehtiyaclarına yönətmək məcburiyyətindədir. Belə olan halda Rusiya qarşı sanksiyalar nəticəsində yaranmış vəziyyətin Azərbaycandakı dərman bazarına təsiri necə olacaq? Qiymət artımı yaxud dərman qıtlığı gözlənilirmi? İqtisadi ekspert Xalid Kərimli buna cavab olaraq bildirib ki, Rusiyanın hava məkanı 36 ölkənin üzünə bağlandığı üçün ciddi qiymət artımı baş verə bilər. Əczaçılıq şirkətləri birgə işləyir. Ayrı-ayrı dərman üçün istifadə olunan maddələr müxtəlif ölkələrdə hazırlanır. İndi də bunların daşınma yolları dəyişdiyi üçün çətinlik yaranır, deyə o bildirib. Ekspertin fikrincə, Avropa ölkələrindən Rusiya əczaçılıq məhsullarının ixracatına qoyulan məhdudiyyətlər üzündən dərmanlar bahalaşacaq. Digər tərəfdən, müharibə getdiyi Ukraynada da
İqtisadiyyat dərin durğunluğa düşar olub. Ukrayna dünya əczacılıq sənayesində elə də mühüm yer tutmur. Onun sözlərinə görə Azərbaycan davadərman idxalı üçün alternativ variantlar axtarmalı olacaq. Yəni, əvvəllər Rusiyadan tədarük edilən dərmanlar Avropa ölkələrindən idxal olunacaqdır ki, bu da qiymətlərdə artım deməkdir. Bahalaşmanı bir neçə ay ərzində hiss edəcəyik. Unutmayaq ki, ölkəmizin ümumi idxalatının 4,3% dərman və tibbi ləvazimatın payına düşür. Bunların məbləği 450 milyon dollara yaxındır, deyə o bildirib. Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya ilə danışıqların Qüds'də keçirilməsini təklif edib. Kiyevdə xarici jurnalistlər üçün açıqlamasında o, İsrail Başnaziri Naftali Bennett'ə Rusiya ilə görüşün Qüds'də keçirilməsi ilə bağlı təklif verdiyini söylüyor. Prezident Belarus'da keçirilən Rusiya-Ukrayna danışıqlarında tərəflərin ultimatum dili ilə danışmadığını, konkret mövzuları müzakirə etməyə başladıqlarını əlavə edib. Zelenski NATO ölkələrində Ukrayna naminə birləşməyə cəsarəti göstərmədiyini də vurğuluyor. O, həmçinin döyüşlər başladığı gündən indiyə qədər 1300 hərbçisini itirdiyini açıqlayıb. Rusiya Amerika Birleşmiş Ştatlarına qarşı sanksiyalar tətbiq edəcək. Bunu Rusiyanın Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov birinci kanala müsahibəsində deyib. O söyləyib ki, rəsmi Moskva Amerika Birleşmiş Ştatlarına qarşı adekvat addımlar atacaq. Sanksiyaların siyahısı hazırdır. Rusiya tezliklə Amerika Birleşmiş Ştatları və digər qərb ölkələrinə sanksiyalar tətbiq edəcək. Rusiya ilə Amerika Birleşmiş Ştatları arasındakı münasibətlərdə maskalar atılıb. Artıq iqtisadi müharibə elan olunub. Bizim Amerika Birleşmiş Ştatları rəsmiləri ilə əlaqələrimiz kəsilmir. Səfirliklərimiz və digər nümayəndələrimiz vasitəsilə əlaqələrimiz davam edir, deyə Ryabkov bildirib. Nazir Mavini Rusiyanın Amerika Birleşmiş Ştatlarına tətbiq etdiyi sanksiyaların yaxın vaxtlarda ictimaiyyətə açıqlanacağını vurğuluyor. İkitərəfli münasibətləri inkişaf etdirmək üçün qeyd-şərtsiz təmaslara davam edəcəyik. Bunu Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan, Türkiyənin Xarici İşlər Nazirliyi başçısı Mövlud Çavuşoğlu ilə görüşdən sonra mətbuata açıqlamasında deyib. Ermənistan bölgədə sülhün bərqərar olmasında qərarlıdır, deyə nazir vurğuluyub. Mirzoyan Çavuşoğluna Antalya Diplomatiya Forumuna dəvəti üçün təşəkkürünü bildirib. Qeyd edək ki, bugün Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanla görüşüb. Nazirlər iki ölkə arasında əlaqələrin bərpası və regional məsələləri müzakirə ediblər. Bundan başqa, Ararat Mirzoyan Türkiyənin Ermənistanla danışıqlar üzrə xüsusi nümayəndəsi Sərdar Kılıçla da görüşüb. Rusiyanın Ukraynaya hücumu nəticəsində son 16 gündə 79 uşaq həlak olub, 100-ə yaxın uşaq isə yaralanıb. Bu barədə Ukrayna Baş Prokurorluğunun Telegram kanalında məlumat verilib. Qurbanların əksəriyyəti Kiyev, Xarkov, Donetsk, Sumi, Xerson və Jitomir vilayətlərindəndir. Rusiya Federasiyası Silahlı Qüvvələrinin aktiv döyüş əməliyyatları apardığı, atəşin intensiv olduğu ərazilərin yoxlanılması imkanı olmadığı üçün bu rəqəm yekun deyil, deyə prokurorluqdan bildirilib. Qeyd olunub ki, hazırda Ukraynada 280-dən çox təhsil müəssisəsi Rusiya hərbi qüvvələrinin hava zərbələri nəticəsində zərər görüb. Onlardan 9-u tamamilə dağıdılıb. Donetsk vilayətində 110, Sumi vilayətində 28, Kiyevdə isə 17 təhsil müəssisəsinə zərər dəyib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 13-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraitinin üstünlüyü təşkil edəcəyi, əsasən yağmursuz keçəcəyi gözlənilir. Axşam bəzi yerlərdə ara bir yağıntılı olacağı ehtimalı var. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-4, gündüz 5-7 dərəcə, Bakıda gecə 2-4, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 766 mm civə sütunu 770 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında sabah havanın ara bir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal var. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-4, gündüz 4-7 dərəcə, dağlarda gecə 5-10 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 15 dərəcəyə dək şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.